Dövlət İmtahan Mərkəzinin hazırladığı 20 variant testlərdən ikinci qruplar üçün olan və mövzu sınaq 7-ni, yəni qədim dövrə aid testləri işləyirik. Bu sınaqları mütləq izahlı formada qəbul imtahanı öncəsi baxmaq faydalıdır. Çünki buna oxşar uyğun sualların gəlmə ehtimalı var. Həm də biz bu mövzularla yanaşı, daha doğrusu suallarla yanaşı mövzularda nələrə diqqət etməliyik, nələri öyrənmək bu ilə bağlı da sizlərə məlumat paylaşırıq. Buna əlavə test qrupumuza qoşula bilərsiniz. Təkrar və sürət qruplarında iştirak edərək nəticənizi yüksəldə bilərsiniz. Başlayaq. Tiberi qıraq. Bilirik ki, iki qardaş var. Tiberi və Qay qıraq. Eradan əvvəl 2-ci əsrdə Roma tarixində bunlar xalq tribunu olmuşlar. Bunların torpaq qanunlarına görə demək ki, torpaq ölçüsünə, varlıq alan torpaq ölçüsünə məhdudiyyət qoyulmalı idi və kəndlərə torpaqlar paylanmalı idi. Daxmalı qrup bilir ki, eramızın ikinci əsrdən sonra tətbiq olunan bir şeydir. Yoxsullara paylanmış torpaqlar həmişəlik olan ixtiyarına saxlanmalı idi. Kolonlar da daxmalı qruplarına eramıza aiddir. Yoxsullara paylanmış torpaqların satılıb alınmasına qanunla qadağanlanmış 2-4 düzgün cavabdır. Cavab olur Y variantı. Orada qulluq edən muzlu döyüşçülərə əlavə torpaq sahə verilməsi belə bir şey eşitməmişik. Ümumiyyətlə daxmalı qullar və kolonların nə işlə məşğul olduğunu, nə üçün yarandığını mütləq bilməlisiniz. Yaxşı olar ki, həmin yerə kitabdan açıb baxasınız. Demək ki, onlar hər ikisi torpaq icarəyə götürdülər və torpaqdan istifadə müqabilində vergi ödəyirdilər. Xüsusən də quldarlıq təsərrüfatının zəifləməsi fonunda baş vermişdi və torpaq sahibləri demək ki, daxma qullara daxma tikməyə icazə vermişdi. Əkinçi kolonlara isə torpağı icarəyə verirdilər. Bunu gedirik, keçdik. Qədim Çin və Hindistan. Makedoniya İskəndərin hərbi yürüşünə məruz qalan və Hindistan 6 eradan əvvəl 6-5-ci əsr Konfutsi təlimi aiddir Çinə başlamaq. Və ilk dəfə sıfırda aiddir demək ki Çinə. Və eradan əvvəl 4-cü əsrdə təkənik tarixdə ixtira edilməsi Şumerlərə aiddir. Bu aid olunur. İlk dəfə tunç dönəmək alətləri də Şumerlərə aiddir. D və E variantlarını silərək də testin cavabını yenə edə bilərdik, tapa bilərdik. Cavab oldu A variantı. Xronoloji ardıcıllıq müəyyənlərini demək ki, bu döyüşlərin mütləq yəni, səbəb nəticəsini, kimlər arasında olduğunu mütləq bilməliyik. Demək ki, Qranik döyüşü Eradan 334, Marafon döyüşü ilə Əhəməni müharibəsindədir. Fraspa döyüşü Azərbaycan tarixinə bağlı mütləq bilməniz lazım olan döyüşdür. Romaya qalib gəlmişik. Eyni adda həm döyüş, həm də sülh olub Pinçən. Hunla Çin arasında Eradan əvvəl 53-də Karqa döyüşü. Demək ki, qədim dövrdə eramızdan əvvəldə böyükdən kiçiyə doğru enməliyik, yığmalıyıq. O zaman birinci Marafon döyüşü, sonra Qranik döyüşü, sonra demək ki, gəlir Karqa döyüşü, da Pinçen müqaviləsi, ondan sonra Karqa döyüşü, ondan sonra da Fraspa döyüşü, demək ki, 3-dən başlayır, 5-dən bitən variant cavab olur, B variantı. Gəldik növbəti suala. Qədim Misirdə Firon birinci Tutmos. Ümumiyyətlə 3 dənə hökmdarı, xüsusən işğalları ilə bağlı öyrəndik. Birinci Tutmos, üçüncü Tutmos və ikinci Ramzes. Bunlar da həm də Misir dövlətinin, yəni demək ki, inkişaf dövrü və işğal dövrü kimi yadda saxlayırıq. Birinci Tutmosun işğalları nəticəsində ölkəyə çoxlu qul gətirir və qullar canlı ölü adlandırılır. Cənubda Nubiyan tutması düzgün fikirdir. Cənub sərhədini yox, şimal sərhədi. Burada cənub sözünə görə, bir sözə görə səhv olur aydındır. Cənub sərhədi yox, şimal sərhədi. Daha sonra Suriya Fələstin işğal edilməsi düzdür. İlk dəfə Misir vahid halda daha öncədən birləşdirilmişdi. Eradan əvvəl 4-cü minilliyin sonunda. Heyt tayfalardan bazı aparanda olmuşdu. Demək ki, ikinci Ramzes. Bizim dərsliyimizdə görə qabağımızda bir test var, orada izah edəcəyəm. İkinci Ramzeslə Heytlər arasında mübarizə dərsliyimizdə verilib. Heç bir tərəf tam qələbə əldə eləməyib. Amma ikinci Ramzes mübarizə var. Dərslikdə belə verilib. Ona görə burada cavab budur 1 və 3. Qədim Misirdə ən yaxın köməkçisi adlandırılır kim? Çati. Deyir ki, Luqaldır, Ensidir. Bu demək ki, iki çay arasına aid ifadələrdir. Konsul Romaya aid ifadədir. Orduya, donanmaya rəhbərlik edir. Strateq isə Yunanistana aid ifadələrdir. Ümumiyyətlə, strateqlə konsul uşaqların daha çox əziyyət çəkdiyi, çətin çəkdiyi yerlərdir. Konsul Respublika dövrünə aid bir ifadədir Romada. Buna diqqət eləyin. Romanın eradan əvvəl 5-ci əsr tarixinə aiddir. Karfagenlə müharibə eradan əvvəl 146-da başa çatıb Romanın qələbəsi ilə 2-ci əsrə düşür eradan əvvəl. Yazılı qanunlar 12 lövhə qanunu demək ki, aiddir. Bunu götürdük. Bütün Roma vətəndaşlarının qanun qarşısında bərabər yüzü qazanması eradan əvvəl demişdik ki, 3-cü əsr idi. Respublika idarə üsulu eradan əvvəl 509-dan başlayıb. Dərslikdə verilib eradan əvvəl 1-ci əsrin, yəni 20-ci, 30-cu illərin 27-ci ilə qədər bu formada verilir. 27, 30 fərqləməz hər bir halda biz buna cavab kimi götürə bilirik. Senatın xarici daxili işlərə nəzarət eləməsi bilirdik ki, demək ki, olan edilər
Sül, nə bilim şeylərdə baxırdılar. Cavab oldu C variantı. İskəndər ilk dəfə sərkərdəlik məharətini göstərdi. Yunan şəhər dövlətlərinin azadlığına, əksər çoxsuna son qoyulan döyüşdə oldu. Xeyronea döyüşü. İs döyüşü eradan əvvəl 333-də olub, xəritənin üzərində verilir. Fermopil döyüşü məşhur bir döyüşdür. Yunan Əhəmənilər arasında olan və Əhəmənilərin qalib gəldiyi döyüşdür. Bunu mütləq bilək. 300 Spartalı filmi var. Maqnezi döyüşü Azərbaycan tarixinə bağlı çox işlənir. Eradan əvvəl 190. Bu döyüşün nəticəsini yazarsınız. Azərbaycan üçün nəticəsi nə olub? Döyüşün nəticəsi nə olub? Görün kim yaza biləcək. 8-ci əsrdə hadisələrin doğru nəticələndiyi Mark Trayan Parfiyanı fəthini başa çatdırmayıb. Çünki yarımçıq qaldı. Demək biz pluslar axtarırıq. Pun müharibələri Yunanistan Roman əyalətinə çevrildi. Pun müharibəsi nəticəsində çevrilmədi. Pun müharibəsindən sonra çevrildi. Pun müharibəsi Karfagenlə aparılıb. Karfagen Roman əyalətinə çevrilib, Siciliyanı işğal edib. Spartak üsyanı deyir ki, uğruna mübarizə gücləndi. Hakimiyyət uğruna mübarizə bəli. Eradan əvvəl 74, 71 bunu mütləq yadda saxlayaq. Məğlubiyyətlə nəticələnmişdi, amma Roma Respublikasını zəiflətmişdi. Oktavian qoşunları İskəndəriyyəni tutması eradan əvvəl 30-cu il Misir Roman əyalətinə çevrildi. Cavab olur 3 və 4 variantı. Gəldik növbəti suala. Eradan əvvəl 2-ci minillikdə baş vermiş hadisələrin müəyyəni. Böyük İpək yolu eradan əvvəl 2-ci əsrdə Xan sülaləsi. Önce bu variantı birləri sildik, eləkilik. Və Yunanistanın cənubunda Mikenada yeni sivilizasiya yaranmışdı, bəli yaranmışdı. Qədim Misirdə ilk yazı deyirik ki, eradan əvvəl 4-cü minillikdə, önce 3-ləri də silək. Marius ailəsi bütün Hindistanı vahid adlı birləşdirməsi eradan əvvəl 3-cü əsrin ikinci yarısıdır. Yəni ikinci yarısı olduğu üçün bunu da sildik. Yəni 3-cü əsr olduğu üçün cavab oldu 2, 4, 6. Bəli, Arilər Hindistana, Doğrilər Yunanistana gəlmişdi. 2, 4, 6. Növbəti sual. Uyğunluq pozulmuşdu. Yəni səhv olanları axtarırıq. Belə deyək, səhv olanı axtarırıq. Çində Xan sülaləsinə qarşı qırmızı qaşlılar üsyanı. Demək ki, bu pozulub. Çünki bilirik ki, sarı-sarıqlar nəticəsində biri götürdük, qoyduq cibimizə. Qədim Hindistan ilk dəfə vahid halda birləşdirdi Aşoka tərəfindən. Ona görə bunu götürmürük. İki variantlarını eləkilik elədik. Türk dövləti süquta uğradı Dori tayfaları. Dori deyil idi. Kimlər idi? Məsələn, vulkan püskürməsi. Dorilər getmişdilər haranı? Demək ki, Mikenaya. Yəni, üçü də götürdük. Qədim Çində Smatısyan, bir buranın tarixçisi idi. Bu düz olduğu üçün bunu götürmədik. Dördü də elədik. Daha sonra Böyük İpək yolunun əsası qoyulmuşdu. Sin yox, Xan sülaləsi. Ona görə bunu da götürək. O zaman cavab oldu nə? 1, 3, 5. Çox asan sual. Demək ki, Böyük İpək yolu, yadda saxlayın ki, Böyük İpək yolu Sin sülaləsindədir. Böyük İpək yolu Xan sülaləsindədir. Xan. Böyük Çin səddi. Böyük Çin səddi. Çin, Sin. Belə saxlaya bilərsiniz. Yəni, səliqəli yazaq bunu da. Demək ki, Böyük İpək yolu Xan sülaləsidir. Çin də Böyük Çin səddi Sin sülaləsi. Konsulluq dövrü bitəndən sonra Qalliyaya canişin təyin edildi və eradan əvvəl 49-da Roma üzərinə hərəkət etmişdi. Bu bizim məşhur Yuli Sezarımızdır. Vətəndaş müharibəsi də başlayır bu ilə bağlı. Krasla Pompey sərkərdə olub, hətta Pompey Albaniyaya hücum eləmişdi. Antoni də və Oktavian bunlar da daha sonra birlikdə müttəfiq idilər. Daha sonra ölkənin, respublikanın ərazisini şərq və qərb olaraq bölmüşdülər. Daha sonra da müharibə aparmışlar və müharibədə Oktavian qalib gəlmişdi. Və Oktavian yadda saxlayan belə bir sual ola bilər. Oktavian həm respublika dövründə hakimiyyətdə olub, bax, qəbul sualı, həm də imperiya dövründə Romada. Sxemdə göstərilmiş hadisənin aid olduğu dövlət və əsri müəyyən edin. Yəni ki, hansı dövlətə aid və hansı əsrə aiddir. Bilirik ki, bütün vətəndaşlar qanun qarşısında bərabər hüquq əldə elədi. Eradan əvvəl 3-cü əsr Romadır. Bütün İtalyan işğal başladı. Eradan əvvəl 3-cü əsr Romadır. Çox qəşəng sualdır. Karfagen dövlətli müharibə eradan əvvəl 3-cü əsrdə başladı 264-də və 146-da bitdi. Cavab götürürük. Roma Respublikası 3-cü əsr variantını. Qədim Misir dövləti 3-cü Tutmos, 2-ci Ramzes. İlk piramida 1-ci Tutmosdaydı. 1-ci Tutmos. Demək ki, ilk piramida birinci Tutmos deyil. İlk piramida Djoseri idi. İlk demək ki, ehram, yeraltı sərdabə olur. Demək, Tutmosda ilk piramida, ilk ehram olur Djoseridə. Cəsur sözünü nədə saxlayırsınız? Demək, A variantlarını silək eləkirik. A-lar getdi. 1-ə A. Şimalda Nubiyanın tabe edilməsi. Nubiya cənubdadır, şimalda deyil. Ona görə buradan da 2-yə də B variantını siləndə 2 dənə C-ni götürmüş gələklik. Bu düzdür. Şimal sərhədlərini ilk dəfə Fərat çayına çatdıran demişdik kim idi? Birinci Tutmos. Ona görə nə variant? A variantı getdi. Məcburiyyətlər bunu seçirik. Amma yadda saxlayaq ki, bizim dərsimizə görə belə bir məlumat yoxdur. Yəni, ikinci Ramzes Hitleri məğlub eləməsi yoxdur. Çünki kitabda yazılıb ki,
Döyüş arabalarından istifadə edirdi. Heç bir tərəf tam qələbə qazana bilmədi. Amma Kadeş 100% düz cavabdır. Sadəcə testdə variant olmadığı üçün Y variantını götürürük. Teoman Tanhudan fərqli olaraq Meti Tanhunun hakimiyyəti dövründə nə baş verir? Ötükən hər ikisində paytaxt. Ona görə bir variantlarını çıxdıq. Çin idarə edən Xan sülaləsindən sülh imzalamaq, bəli, Metinin dövründə, yəni biz Metiyə aid bir şey axtarırıq. Çin üzərində uğurlu hərbi yürüşlər hər ikisində var idi. Öncə 3 variantlarını da sildik. Monqol Tibet tayfaları da düzgün cavabdır. Çinin cənubunu işğal etmək heç birisini eşitməmişik. Bu da belə. Çinin cənubunu işğal edən Xubilay xan olmuşdu. Xubilay xan kim idi? Nəzərsiniz Qəy bölməsində. Sparta şəhər dövlətinə aid fikirlər. Egey dənizində yeni koloniyaların salınması, belə bir şey Sparta ilə bağlı yox, Yunanlarla bağlı eşitmişik. Əhəmənilər qarşı mübarizə aparıblar. Bəli, tiranlıq demişdik Spartaya yox, Afinaya aiddir. 3 variantlarını silək görək nələr qalır əlimizdə. Daha sonra idarə usulü iki hökmdarın başçılıq etdiyi oliqarxiya düzdür. Falanq adlanması düzdür. Cavab olur 2, 4, 5. Gəldik bura. Qədim Çində xan sülaləsinin hakimiyyəti dövrü üçün aiddir. Koreyanın işğal edilməsi bəli. Geniş işğallar, imperiyaya çevrilmək və İpək yoluna çıxış. Konfutsi təlimi ilk dəfə başlanmamışdı. Sadəcə demişik ki, dövlət tərəfindən himayə edilirdi, geniş yayıldı. Başlamaq amma daha öncə 6-5-ci əsrlər. Çin əhalisi vahid xalq oldu. Bu düzdür. Demək ki, ikiləri silmişik eləkilik. Demək ki, 1 ilə 3-ü də seçmişik. Mete xaqanla bəli eradan əvvəl 200-də Pinçən müqaviləsini imzalayıb. Bu da düzgün cavab oldu. Dəmir emalının başlaması eradan əvvəl 6-cı əsrdir. Bax belə bir sual ola bilər. Baxın. Deyir ki, Çində ibtidai icmanın dağılmasına təsir edən hadisə nə idi? İki şey. Təsərrüfatın inkişafı, xüsusən dəmirdən istifadə. Bunu yadda saxlayın, lazım olacaq. Uyğunluq pozulmuşdur, yəni mənfi olmayan bir şey axtarırıq. Eradan əvvəl 24-cü yüzillikdə Akkad dövləti yarandı, bu düz fikirdir. Çində Konfutsi təlim yayılmağa başladı, bu düz fikirdir. Hindistan Budizm əsas himayədarı Ashoka idi, bu düz fikirdir. Akkad imperiyası süqut elədi və Kurtilərin hücumu, bu düzdür. Çində Sin sülaləsi yox, Xan sülaləsi. Ümumiyyətlə biz Çində demək üsyanlar Xan sülaləsinə görə öyrəndik və bütün üsyanlar eramızda olan üsyanlardan danışırıq. Eradan əvvəl 18-ci sualı bax. Afina şəhər dövləti. Eradan əvvəl 6-cı əsr, eradan əvvəl 5-ci əsr. Afinadan söhbət gedir. Drakon qanunları bilir ki, eradan əvvəl 7-ci əsrdir. Ona görə bunu sildik. Üsyan nəticəsində tiranlığa son qoyulması, bəli, tiranlıq oldu. Ümumiyyətlə, nəyi yadda saxlayırsınız? Baxın, demək ki, drakon qanunları olub. Drakon qanunlarına narazılıq olduğu üçün solun islahat keçirilib. 6-cı əsrin əvvəllərində, eradan əvvəl 594-də. Narazılıq davam edir və orada tiraniya yaranıb. Tiraniyadan sonra tiranlıq da Yunanlara aid olmadığı üçün üsyan olub. Üsyan nəticəsində tiranlıq da ləğv edilib və ondan sonra nə yaranıbdır? Quldarlıq demokratiyasına doğru gediblər. Yəni, onun da ən yaxşı çiçəklənmə dövrü Perikıldır. Perikıldan qəbul sualı gözləyirik. Düşsə gedib yazarsınız. Perikılın islahatları. Solun islahatları indiyə qədər düşüb, Perikıldan heç düşmür. Ordu donanmaya rəhbərliklərin strategilərin seçilməsi də dedik ki, 6-cı əsrə aiddir. Elə ki, 1 B, C-ni seçmişik, A variantlarını silmişik. 5-ci əsr solun islahatları dedik ki, 6-cı əsrdə olub, ona görə A variantları buradan elədik. Demək ki, bu olmaz, bu olmaz, bu olmaz. Müstəqil itirən Makedoniya dövlətinin tərkibinə daxil olmaq Afina eradan əvvəl 338 idi. Sparta ilə müharibədə məğlub oldu. Bəli, dedik ki, eradan əvvəl 431, eradan əvvəl 404. Ümumiyyətlə, yadda saxlayaq ki, 5-ci əsrdə 2 müharibə eşitmişik. Bir Əhəmənilərlə döyüşüblər, qalib gəliblər. Sparta ilə döyüşdə isə Afina məğlub olub. Demək ki, nəyə seçdik buradan? 1-ə B, C, 2-yə C, yəni C variantı. 19-cu əsr qədim Çində Sin və Xan dövrü. 3-cü əsrin ikinci yarısına hakimiyyətə gəlmək hər ikisinə aiddir. Bütün Çində ilk dəfə vahid çəki ölçü etmişdik ki, bu Sin sülaləsidir, Sin Şixuandi. Bunlara qarşı mübarizə hər ikisidir. İlk dəfə vahid halda birləşdirilmək dedik ki, Sin Şixuandidir. Vyetnam və Koreyanı ələ keçirmək isə Xan sülaləsidir. Belə bir variant varmı? Bax, ortaya AC olan bir variantımız var. Neçənci yüzilliyə aid hadisə verilməyib. Bu testi yazmaq üçün necə eləyirik? Azad əhali yoxsul təbəqəsinə vətəndaş hüququ verilməsi, demək ki, bütün əhaliyə vətəndaş hüququ verən adam kim idi? Vətəndaş hüququnun verilməsi eradan əvvəl 6-cı əsr, eləmi? Roma şəhərinin əsasının qoyulması deyirik ki, eradan əvvəl 750, yəni 8-ci əsr. Bu əsrlər yazılır. Marafon döyüşü eradan əvvəl 5-ci əsr. Çünki 490 ildə 5-ci əsr. Bunu da yazdıq. Demək ki,
Digər Makedoniya İskəndərin Əhəməni üzərinə hücum eləməsi eradan əvvəl 4-cü əsr. Bunu nədir? Yadda saxladıq. Görək, neçənci əsr? 2-ci əsrə aid hadisə yox idi. Eradan əvvəl 2-ci əsr. Hadisə nəticə əlaqələrin uyğunluğunu, yəni düzgün olanları tapmalıyıq, düzgün. Bu Kadeş sülh müqaviləsi Şimali Suriya hetlərinin əlində qaldı. Bu düz fikirdir. Makedoniya İskəndərin şərqə yürüşü Midiya dövləti yox idi. Əhəməni var idi. İki variantlarını çıxardırıq buradan. Teoman Xanın hərbi yürüşləri Teoman Monqol və Tibeti tutmayıb. Buna görə üçü də çıxartdıq. Cavab artıq 1 və 4 olduğunu gördük. İlk imperiya demək ki, hansı idi? Akkad imperiyası. Eradan əvvəl 146-cı ildə Roman əyalətinə çevrilən ərazilər demişdik ki, bir Karfagen, bir də 4 araydı Makedoniya, aşağısı arada Yunanistan. Demək ki, Makedoniya Yunanistan'a keçirib. Demək, cavabını götürürük 1 və 4 variantını. Bəs məsəl üçün, bura haradır? Bu İspaniya ərazisidir. Bura haradır? İtaliyanın şimal tərəfləridir. Təxminən Genuya falan əraziləridir. Burada Venesiyadır lazım olan da baxsa sizə. Bu da qadın çəkməsindən tapmışdıq. Bəs bu ada hansı adadır? Görək, rəy bölməsində yazarsınız bilənlər. Bilməyənlər də yazarıq biz. Şərqi Roma İmperiyasının tarixi. Şərqi Roma demək 395-ci ildə eramızın 395. 1453-cü ildə davam edib. Digər namı digər Bizans İmperiyasıdır bu. Vahid dövlətin parçalanması, bəli, düzdür. Balkan Yarımadası Misir, Roma, Asiyadakı ərazilərini əhatə edir. Bəli, bu düzdür. Hunlarla mübarizə aparmışdır, bəli, düzdür. German tayfaları tərəfindən süqut uğradan 476 Qərbi Romadır, səhvdir. Diziraf döyüşü 371-də olub, onda elə bu dövlət yox idi. Cavab oldu 1, 2, 3. Hindistanın mədəniyyətinə aid olanlar, yəni düzgün fikirlər axtarırıq, baxaq. Eradan əvvəl ikinci heroqlif, yəni bunlarda yazı demişdik ki, bunlar nə hieroqlif, nə də mixi yazı deyil. Bunların yazıları oxunmamışdır. Muhabbarata, məhəbbət düyüsü, bəli, bu aiddir. Daşdan yonulmuş daş 4 aslan aiddir. İlk olimpiya oyunları Yunanlara aiddir. Eradan əvvəl 776. Bunu çıxdıq, bunu çıxmışıq. Riyaziyyatda 60-lıq yox, bunlar sıfırı tapmışdılar. 60-lıq sayı sistemi Şumerlərdə idi. Saatda falan istifadə edirik. Eradan əvvəl birinci əsrdə daşdan yonulmuş darvaza aiddir. Cavab oldu 2, 3, 6. Qədim Romanın 4-cü əsr, bax, Roma İmperiyasının 4-cü, Roma İmperiyası 395-ə qədər davam edib də. Yaxşı, görək nə olub. Paytaxt Vizantiya köçürülüb 330-da bunu götürdük. Parfiya dövləti 4-cü əsrdə yoxdur. 226-dan sonra yoxdur yəni o dövlət. 224-də Suzyan döyüşü olur, sonra onlar 226-da Sasanilər onu əvəz edir orada. İmperiyanın iki müstəqil dövləti parçalanması 395, bunu da götürək. Qulların öldürülməsi haqqında qanun 2-ci əsrdə Adrian, bunu da çıxartdıq. Korsika adasının işğal edilməsi də demişdik ki, Pun müharibəsi eradan əvvəl 2-ci əsr, bunu da çıxdıq. Cavab oldu nə? 1 və 3. Xronoloji ardıcılıq. Kadeş müqaviləsi eradan əvvəl 13-cü əsr, 1286. Ən qədim dövlətin yaranması eradan əvvəl 3-cü minillik. 2-ci milliyə düşür. Çində dəmir emalı eradan əvvəl 6-cı əsr, yəni 1-ci minillik. Xronoya döyüşü isə eradan əvvəl 338, 4-cü əsr. Demək, böyükdən kiçiyə doğru gələndə birinci olub demək ki, Avropada qədim dövlət Krit, sonra olub Kadeş, sonra olub nə? Sonra olub Çində dəmir, daha sonra olub nə? Demək, Xronoya. 2, 1, 3, 4. 3, 4, 3, 5, 5 oldu. Gəldik bura, bax, uyğunluq. Demək ki, 8-ci əsr qədim Yunanistanda ilk olimpiya oyunları eradan əvvəl 776 aiddir. Bu illəri mütləq bir il hesabı buradan götürülür. Tiranlıq idarə üsulunun yaradılmasıdır ki, 6-cı əsrdə eradan əvvəl. Plebeylərə xalq tribunu seçmək hüququ da 5-ci əsrdə. Yunanistan şəhər dövlətlərinin yaranması, Yunanistanda Afinanın, Spartanın olur nə? Demək ki, 8-ci əsr. Romada ilk yazılı qanunlarda aid olur 5-ci əsr, 12 lövhə qanunları. Bunları yadda saxlayır. Gəldik bura, görək nə yazıb. Eradan əvvəl 4-cü əsrin 30-cu illərində Yunan şəhər dövlətləri arasında başlanmış 2-ci müqəddəs müharibədə iştirak edən 2-ci Filip qısa müddətdə Orta Yunanistanı möhkəmləndi və itirilmiş mövqelərini bərpa etməyə müvəffəq oldu. Bu isə yenidən Yunan şəhərlərini 2-ci Filipə qarşı müharibəyə vadar edildi. Yunan polislərinin taliyə edildiyi bu döyüşlər bu dövrdə bir sıra, hətta keçmişdə bir-biri ilə düşmən olan Yunan dövlətləri Afina, Fiv, Megara, Korint və başqaları 2-ci Filipə qarşı qoşun toplayaraq Makedoniya müharibəyə hazırlaşdılar. Nəhayət 4-cü əsrin 30-cu illərində yürüş baş verir. Amansız döyüşdə Fiv və Afina qoşunlarının zərbə qüvvəsi darmadağın edilir. Yəni 4-cü əsrin 30-da Makedoniya ilə, Makedoniya padşahlığı ilə Afina arasında, Yunanlar arasında olan döyüşün adı nədir? Bu döyüşün adı Xeroneya döyüşü. Eradan əvvəl 338-də olub. Mənbədə bəhs edilən döyüşün Yunanların məğlub olmasının səbəblərini müəyyən edir. Əslində dərsliyimizdə bunun səbəbi verilməyib. Sadəcə belə bir şey var ki,
Yunan şəhər dövlətləri demək ki, nə olmuşdu? Vahid dövlət halında mövcud deyil idilər, ayrı-ayrı şəhərlərdən ibarət idi. Siyasi pərakəndəlik var idi. Demək ki, nə var idi? Siyasi pərakəndəlik, pərakəndəlik, yəni vahid halda deyildilər. Bir də Makedoniya işğalına qarşı hamısı eləmədi, birləşə bilmədi. Birləşə bilmədi. Amma dəstəyə görə bu sual düzgün deyil, yəni salınmamalıdır. Çünki kitabda belə bir şey verilməyib. Bəhs edilən döyüşün Yunan şəhər dövlətləri üçün mənbədə verilməyən nəticəsini yazın. O da yazıb ki, məğlub ediliblər, elə deyilmi? Afina qoşunları da məğlub edildi. Nə yaza bilərik? Yaza bilərik ki, əksər, kitabda olan cümlə 10-cu sinifdə, əksər Yunan şəhər dövlətlərinin müstəqilliyinə son qoyuldu. O son qoyuldu. Və yaxud nə yaza bilərik? Deyə bilərik ki, öz daxili idarə etmə hüququnu saxlamaqla daxili qaldı, hələm daxili müstəqillik. Hansı dövlət tərkibinə keçdilər? Makedoniya padşahlığının tərkibinə keçdilər. Bu şəkildə çoxlu test işləyək. Testlər əsasında öyrənsəz daha yaxşı nəticə əldə edəcəksiniz, dəyərlisiniz.